Bu videoda Ubuntu 22.04 üzərinə Docker qurulmasını həyata keçirəcəyik. İlk öncə Docker qurulacaq host üzərinə SSH bağlantını təmin edirik. Daha sonra əvvəldən qurulmuş hər hansı bir Docker versiyası varsa, onu silməklə işə başlayırıq. Daha sonra apt paket indekslərini yeniləyirik və apt-nin HTTPS üzərindən repozitori istifadə etməsi üçün lazım olan paketləri qururuq. Docker'ın rəsmi GPG açarını və reposunu əlavə edirik. Sonda bir daha apt paket indekslərini yeniləyib Docker paketlərini qururuq. Daha sonra Docker işlək hala gətirmək üçün systemctl start docker komandasını əməliyyat sistemi başladılarkən avtomatik olaraq Docker'ın çalışması üçün systemctl enable docker komandasını icra edirik. Xatırladım ki, təhlükəsizlik baxımından Docker'ı root user ilə çalışdırmaq məsləhət görülmür. Bunun üçün də əlavə user yaradaraq Docker qrupuna üzv edirik. Bizim hal üçün istifadə etdiyimiz user Docker userdir. Dəyişikliklərin tətbiq olunması üçün logout olub yenidən login ola və ya new group docker komandasını icra edə bilərik. Artıq Ubuntu əməliyyat sistemi üzərinə Docker quruldu və istifadəyə hazırdır. Docker v deyərək Docker versiyasını yoxlaya bilərik. Və beləliklə Ubuntu üzərinə Docker qurulmasını yekunlaşdırmış olduq.